Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi Mürsəl İbrahimov avqustun 16-sında Sumqayıt şəhərində yerləşən Heydər Əliyev mərkəzində Sumqayıt, Abşeron, Xızı, Qubadlı, Şuşa, Zəngilan şəhər və rayonlarından olan vətəndaşları qəbul edib. Qəbulda 20 vətəndaşın müraciəti dinlənilib. Vətəndaşlar səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətində həqiqi hərbi xidmətə və ya işə qəbul, həqiqi hərbi xidmətə bərpa olunma, vətən müharibəsində iştiraka görə təltif olunma, müharibə veteranı adı və vəsiqəsinin verilməsi və s. məsələlərlə bağlı müraciət ediblər. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi Mürsəl İbrahimov qəbul zamanı hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib, qaldırılan məsələlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyin tələblərinə uyğun qısa müddətdə həll edilməsi üçün müvafiq tapşırıqlar verib. Qəbulda iştirak edən vətəndaşlar göstərilən diqqət və qayğıya görə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə minnətdarlığını bildiriblər.